Bu il ali təhsil müəssisələrinə keçirilən qəbul imtahanları əvvəlki illərlə müqayisədə kifayət qədər fərqləndi. Məsələn, birinci ixtisas qrupunda alt qrupların yaradılması, həmçinin informatikanın əlavə fən kimi daxil edilməsi həmin ixtisas qrupuna öz təsirini göstərməli idi və göstərdi də. Əvvəlki illərdə Neft və Sənaye Universitetində prosesin avtomatlaşdırılması ixtisası bilirsiniz, ingilis dilində əgər 600 balın üzərində isə, məhz bu dəyişikliyindən sonra həmin ixtisasın keçid balı 200-ə düşdü. Təhsil eksperti Kamran Əsədov deyir ki, birinci ixtisas qrupunda 18 min plan yerinin 13 mini dövlət sifarişli oldu. Bu il sözü gedən qrup üzrə plan yerləri kəskin şəkildə artdı. Müşahidələr göstərir ki, birinci qrup üzrə 200 balla dövlət universitetlərinə ödənişsiz ixtisaslara qəbul həyata keçdi. Həmin ixtisas qrupunda Gəncə və Lənkəranda 175 balla ali məktəblərə qəbul prosesi mümkün oldu. Bu aşağı göstəricidir, lakin təhsilin əl çatanlığına xidmət edir. Ali təhsil müəssisələrinə qəbul plan yeri tam şəkildə dolmayıb, yaxın günlərdə ikinci tur olacaqdır, yəni sentyabrın 4-dən. Müsabiqə şərtini ödəyənlər sentyabrın 4-dən 9-nə qədər ixtisas seçmə edəcəklər. Amma biz ayrı-ayrılıqda qruplar üzrə dəyərləndirəndə gördük ki, ən aşağı ballarla, yəni hətta 4-cü ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə 150 balla qəbul olmaq mümkün oldu. Ekspert onu da qeyd edib ki, strateji ixtisaslara, müəllimliyə minimum ballarla bölgələrdə qəbul həyata keçdi. Azərbaycan Texniki Universiteti və Azərbaycan Memarlıq və İnşaat Universitetinə 200 balla ödənişsiz ixtisaslara tələbələrin daxil olması onu göstərdi ki, ən aşağı balla universitetlərə tələbə qəbulu prosesi icra edilir. Məsələnin bir amması da var. Aşağı balla strateji ixtisaslara mütəxəssis qəbulu gələcək üçün heç də ürəkaçan proqnoz vermir. Qeyd edək ki, bu il yalnız yüksək ballı abituriyentlər üçün müəyyənləşdirilmiş ali təhsil ocaqları sırasında Bakı Dövlət Universitetinin adını mütləq vurğulamaq vacibdir. 3-cü ixtisas qrupu Bunda yüksək bal toplayanlar məhz bu universitetdə yer aldı. Birinci ixtisas qrupunda Bakı Ali Neft Məktəbi, ikinci ixtisas qrupunda Azərbaycan Dövlət İqtisad Universiteti yüksək ballı abituriyentlər seçdilər. Təcrübləndirən sahələrdən biri də tibb bacısı ixtisası idi. Sözü gedən sahəyə 480, hətta 450 bala qədər qəbul həyata keçirildi. Lakin 4-cü ixtisas qrupunda 150 balla ali təhsil almağın mümkünlüyü gələcəkdə həmin kadrların əmək bazarına daxil olmasında müəyyən problemlər yarada bilər. Zərintac Mayıs qızı Heydər Həsənli, Missiya TV.